Post münaqişə dövründə Azərbaycanın atdığı konstruktiv addımlara baxmayaraq, Ermənistan tərəfindən bunun qarşılığını görmürük. Buna Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov deyib. Nazir bildirib ki, gərginliklərin yaşanmamasının yeganə yolu sərhədlərin delimitasiyası prosesinin başlanmasıdır. Azərbaycan komissiyanın işinə başlamasına hazır olduğunu hər zaman bildirib, lakin Ermənistan indiyədək müxtəlif bəhanələrlə buna imkan verməyib. Əfəssuslar olsun ki, Ermənistan tərəfindən sərhətdə zaman-zaman təxribat tort öyrədilir. Bunlar xoşa gəlməz hallardır. Həmin təxribatlar nəticəsində insanlar həlak olur. Ermənistan başa düşməlidir ki, belə təxribatlara əl atmaqla heç nəy nail olmayacaq. Bunun çox ağır və ağrılı nəticələrini yaşayacaq. Horadiz-Aqbeni dəmir yolu xəttinin Naxçıvandakı dəmir yolu xətti ilə birləşdirilməsinə Azərbaycanla Ermənistan arasında aparılan danışıqlar nəticə verdikdən, kommunikasiyaların açılmasına dair razılıq əldə olunduqdan sonra başlanıla bilər. Bunu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov jurnalistlərə açıqlamasında deyib. O qeyd edib ki, Ermənistan dəmir yolları 2038-ci ilə qədər Rusiyanın idarətində olacaq. Hesab edirəm ki, gələcəkdə bu müddət uzadılacaq. Fövqəladə hallar naziri ölkədə qanunsuz tikililərin qarşısında alınması ilə bağlı tədbirləri davam etdirir. Bunu Fövqəladə hallar naziri Kəmaləddin Heydərov jurnalistərə açıqlamasında deyib. Nazir bildirib ki, bununla bağlı Dövlət Şəhərsalma və Arxitektura Komitəsi və rayon icra hakimiyyətlərinin tərkibində olan komissiya ilə birlikdə nəzarət tədbirləri gücləndirilib. Qanunsuz tikililərlə bağlı obyektiv və subyektiv səbəblər var. O vaxt məcburi köçkünlərin çox olduğu vaxtlar da belə problemlər ortaya çıxmışdı. Məsələn, Bakı şəhərində çoxmərtəbəli binalar var idi ki, onların yanğın təhlükəsizliyi təmin olunmamışdı, istismarı qəbul edilməmişdi. Sonradan həmin binalar texniki şərtlərə uyğun hazırlanıb, problemlər aradan qaldırıldıqdan sonra istismarı qəbul edilib. Bu proses digər rayonlarda da davam etdirilir. Hesab edirəm ki, Azərbaycanda bir neçə ilə qanunsuz tikili olmayacaq. Hər kəs bilir ki, qanunsuz tikililər insan həyatı üçün təhlükəlidir və belə tikililər dövlət tərəfindən qəbul edilməyəcək. Daxili İşlər Nazirliyi Vətən Müharibəsi Qəhrəmanı, Xüsusi Təyinatlı Qüvvələrin komandanı general leytinant Hökmat Mirzayevin evinin qorətd olunması xəbəri ilə bağlı açıqlama yayıb. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin rəisi Elşad Hacıy bu barədə bildirib. Sosial şəbəkələrdə Vətən Müharibəsi Qəhrəmanı Hökmat Mirzayevin Abşura rayonunda yerləşən evindən oğurluq edilməsi ilə bağlı ittihamlar yayılıb. Abşura rayon polis idarəsinə bununla bağlı hər hansı məlumat müraciət daxil olmayıb. İddialar əsas hızdır, həqiqəti əks etdirmir. Rusiyə mərkəzli toporun təhlilində inventarında Türkiyə TB2-lərini məhfədəcək silahı olmayan bütün ölkələr narahat olmalıdır ifadəsi diqqət çəkib. Təhlildə Rusiyalı Şeyxşinos, Yuri Mavshevin Türk dronları ilə bağlı fikirlərinə geniş yer verilib. Məqalədə qeyd edilib ki, bütün dünya nəfəsini tutub Rusiyanın Ukrayna ilə müharibəyə girməsini gözlədiyi bir vaxtda Türkiyə bayraqdarları Ankara üçün çox həssas olan bir çox nöqtədə gözə çarpan şəkildə görünməyə başlayıb. Türkiyədən fəqət olaraq digə Ölkələr isə bu fəallığa qarşı açıq addımlar ata bilmirlər. Ötən həftə Türkiyənin beş poosu İdil üzərində kəşfiyyatçu həyatı keçirib. Türk poalları İran-İrmən əsas həmsasında da öz yerini tutub. Türkiyə bir çox sahədə təsir edici faktor olmaq istəyir və Şimali Afrika, Əfqanıstan və Orta Asiya kədər təsir dairəsi yaratmağa çalışır. Şeyx Şutas Yuri Movaşev deyir: Mən Türkiyə aviasiyasının səfərpər olmasını kiminsə torpağı ilə bir parçəli keçirmək planı ilə əlaqələndirmirəm, amma məlumdur ki, Suriya uzunmüddətdir Ankara üçün problemdir. Türklər Suriyada nəzarət etdikləri torpaqlardan kifayət qədər razıdırlar. Qalan hallarda isə onlar əməkdaşlığın önəmini vurğulayan başqa yollarla işləyirlər. Yuri Mavshev bildirir: "Rusiya gəlincə, Rusiya iknövbədə qondarma müttəfiqi Prezident Beşar Əsəd'dən ehtiyatlı olmalıdır. Əsəd uzunmüddətdir müttəfiqliyə" Günəllikən davranış sərgiləyərək İrana qapalıçdı və Rusiyanın təsirini minimuma endirdi. Elə vaxt gələ bilər ki, Əsədin kreslosu ilə vidalaşması Rusiyanın marağında olsun. Yurimov Vaşev fikirlərini belə davam etdirir. Türklər hər hansı bir bölgəni ələ keçirmək istəsəydilər, bunu çoxdan edərdilər, amma onların belə bir məqsədi yoxdur. Sadəcə indiki sərhədləri daxilində özlərini rahat hiss etmək istəyirlər. Türklərin Qərblə geniş qarşılıqlı əlaqə təcrübəsi var və dərbi mövqelərini itirməsindən və bölgədə siyasi boşluq yaratmasından istifadə edir. Bayraq tərtarlarının artan uçuşlarına gəlincə, bunları zərərsizləşdirmək üçün silahı olmayan hər bir ölkəni narahat etməlidir köpür prezidenti Erdoğan'ın siyasetinin arkasında duran motivləri düzgün anlamaq vacibdir. Məsələn, Türkiyə Rusiya-Ukrayna münaqişəsində vasitəçilik etməkdə maraqlı olduğunu bildirəndə, bəzi politoloqlar Ərdoğanın Donetsk və Luqansdakı vəziyyətə müdaxilə edəcəyini deyirlər. Amma Türkiyə bu açıqlamalarla güc olaraq aktiv rol oynamğa başladığını göstərir. Bundan əlavə, Türkiyə Qərb ölkələrinin iştirakı olmadan Qafqaz regionunda yeni strukturlaşma formulunu təklif edir. 3+3 Ermənistan, Azərbaycan, Gürcüstan və Rusiya, İran, Türkiyə